Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Aparıcı Zaur Kemal onu polisə şikayet edən xalq artisti Könül Xasiyeva barədə danışıb. Olay yazır ki, bu haqda o, həmin Zaur verilişində söz açıb. Zaur Kemal bildirib ki, onlar aralarında olan məsələni həll ediblər və küsülülük yoxdur. Dəfələrlə Könül xanımla bu barədə danışdıq. Bugün xalq artistimizlə görüşüb, söhbətləşdik. Efrimizdə qonaq olmuşdu. Sual məsələsi var idi. Hər şeyə aydınlıq gətirdim. Qucaqlaşıb öpüşdük. Bizim illərdir ana-bala münasibətimiz var. Həmişə onun yanında olmuşam. Üzrxahlıq da etdim. Bu məsələ bitib. Başqa don geyindirmək lazım deyil. O bizim canlı əfsanəmizdir. Qeyd edək ki, Baku Postun xəbərinə görə Xasiyeva Zaurun elə həmin verilişdə onun valideynləri haqda söylədiyi fikirləri əsas götürərək bir il sonra aparıcını polisə şikayət edib. Onu da bildirək ki, Zaur Kemal olaya açıqlamasında məsələni təsdiq etmiş və bu sözləri söyləmişdi. Burada mənim günahım yoxdur. Baku Posta istinadən sual verdim. Həmin verilişdən sonra iki dəfə efrimizə gəlib. Üstündən bir il keçəndən sonra bu məsələ ilə bağlı polisə müraciət edib. Bunun da səbəbi nədir? Könül xanımın fikri nədir? Bilmirəm. Demişdim ki, efirdə 10 dəqiqə gecikmə var. Narazı olsanız kəsərik. Heç nə etməyib. Sonra da bu səbəblə üstümüzə gəlib. Polis məsələni aydınlaşdırır. Sual vermişəm. Cavab almışam. Bir ildən sonra niyə müraciət edib? Başa düşə bilmirəm.